Peyğəmbərin xanımlarından biri kiçik yaşlı idi, biri böyük yaşlı idi. Zamanımızda baxırıq görürük ki, kimsə özündən yaşca böyük xanımla evlənmək istəyəndə ictimai qınağa tuş gəlir və çox böyük problemləri yaranır və hətta buna yəni cəmiyyət də icazə vermir, qohum əqrəba da icazə vermir. Peyğəmbərin xanımı, birinci xanımı ondan xeyli böyük idi və necə oldu ki, bu onun nümunəsi indiki bizim həyatımıza sirayət eləmir? Gözəl sualdır, amma bir şey deyim. Əgər adət-ənənə icazə versəydi necə olardı bəs? İstədiniz ki, bizdə ictimai qınaq var, ona görə. Bəs olmasaydı qınaq? Bəlkə də evlənərdilər. İndi məsələni ona gətirmək istəyirəm. Çünki Peyğəmbərə 3 aspektdən yanaşmalıyıq. Peyğəmbər bir insan idi. İkincisi kişi idi. Üçüncüsü ərəb idi. Peyğəmbər Allahın Peyğəmbəri olanda, Allahın Peyğəmbəri Quranda yazılanlara tabi olmaq məcburiyyətindədir. Adət-ənənələr məsələsində dinə zidd olmayan məsələlər rahatlıqla yaşaya bilərsiniz. Peyğəmbər də bunu yaşayıb. Peyğəmbər olandan sonra o xüsusi bir uniforma geyinmədi. Peyğəmbər olandan sonra bığını, saqqalını başqa cür düzəltməyə başlamadı. Saçını dəyişmədi. Eyni insan idi. Sadəcə Allahın buyruqlarını insanlara çatdırırdı. Evlilik məsələsində də Peyğəmbərin biz bu günlərin tarixə baxdığımız zaman Peyğəmbər həmin dövrdə başqasını sevib. Özündən kiçik insanı sevib, istəyib və əmisi qızı olub. Əmisi öz qardaşı oğlu yetim olduğuna görə, heç bir imkanı olmadığına görə, varidatı olmadığına görə öz qızını ona verməyib. Peyğəmbər də həmin dövrdə 25 yaşında tarixi məlumatları evlənmək istəyəndə artıq bir evlilik əlində heç bir şey yoxdur. Evlilik təklifi xanımdan gəlir Peyğəmbərə. Neçə yaşı var idi? Həmin mənbələrə əsasən 40 yaşı qadının. 15 yaş ən azından böyük. 15 yaş fərq var idi. Yəni bu günlərin bəli elə evlənənlər var, məşhur bizdə tanıdığımız insanlar da var əslində. Amma qınanılır. Qınanılsa da bilirsiniz necədir? Heç kim bir adam qınanmaq istəyirsə kiminsə hər şeydə bir bəhanə tapacaq. Normaldır bu. Niyə 15 yaş olmasın? fərqinə. Məsələn məndən soruşsanız ki, eyni şeyi özü övladlarımdan, yaxınlarım, doğmalarım qarışmıram.